Bugün sabah Xan kəndinə girəcək. Şok açıqlama. Xəbərə keçməmişdən əvvəl kanalımıza abunə olub like etməyi unutmayın. Rəsmi İrəvan yenə də Qarabağ məsələsini Azərbaycan-Ermənistan münasibətləri kontekstindən çıxarmaq istəyir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın ötən gün verdiyi açıqlamada bunu sübut edir. Belə ki, Qriqoryan yenə də ölkəsinin nalamxa vurma siyasətindən məharətlə istifadə edərək Qarabağ məsələsini Azərbaycan-Ermənistan münasibətlərindən kənarda tutduqlarını qeyd etməklə yanaşı, Ermənistanın 1991-ci il MDB sazişinə əsasən Azərbaycanın ərazi bütövlüyünü tanıdığını da bildirib. Həmin açıqlamanı Yeni Sabah Az'a şərh edən siyasi şərhçi Fikrət Sadıxov bildirib ki, buna səbəb hazırda Ermənistanda qeyri-stabil bir hakimiyyətin hökm sürməsidir. Onlar öz hakimiyyətlərini saxlamaq üçün qərblə Rusiya arasında çabalayırlar. Bu məqamda təbii ki, onlar müxalif qüvvələri də qan etmək istəyir. Lakin əlbəttə ki, yeni hakimiyyətə gələn mənim addımım partiyası əvvəlcədən daha sağlam düşüncəli istiqamət götürmüşdü. Çünki onlar Qarabağ klanından fərqli olaraq radikal fikirlər səsləndirməyib. Onlar başa düşürlər ki, vəziyyət Azərbaycanın xeyrinədir. Azərbaycan artıq öz torpaqlarını azad edib. Bugün sabah Xan kəndinə də girəcək və orada da azərbaycanlılar yaşayacaq. Bu da çox real bir vəziyyətdir. Politoloq əlavə edib ki, ona görə də Ermənistan hakimiyyəti bunu çox yaxşı başa düşür. Amma görünür, bunların konkret addım atmağa, yaxud hansısa bir sənədə sülh sazişinə imza atmaq, eləcə də Zəngəzur dəhlizinin açılması, sərhədlərin təyin edilməsi və s. məsələlərə iradəsi çatmır. Görünən odur ki, müəyyən qorxular mövcuddur və onlar bir sıra xarici qüvvələrin təsirindən narahatdırlar, eləcə də daxildəki müxalifətdən. Beləliklə də onlar belə bir ortaq vəziyyətdə qalaraq görünür hələlik öz hakimiyyətlərini möhkəmləndirmək istəyirlər. Amma bu nə qədər çəkəcək? Məlum deyil. Biz isə onların bu çabalamasına uzun müddət dözmək fikrində deyilik. Biz konkret real addımlarımızı atmalıyıq və kim nə deyirsə desin, hansı bəyanatla çıxış edirsə etsin, bizim əsas məqsədimiz ərazi bütövlüyümüzü tam bərpa etməkdir.